Bismillahirrahmanirrahim. Aziz Müslümanlar, bu Cümlebaş bayramıdır. Hazreti Muhammed Peygamberimizin peygamberliğe yetiştiği gündür. Sizleri tebrik ederek. Yüce Allah buyurur, o en güzel ahlak sahibidir. Bismillahirrahmanirrahim. Bağışlayan ve mehriban Allah'ın adıyla. Rəcəb ayının 27-ci günü Məbəs bayramıdır. Bu gün münasibəti ilə dünya müsəlmanlarını təbrik edirəm. Məbəs bayramı Həzrət Muhammed Sallallahu'nun 40 yaşında Həram mağarasında Həzrət Cəbrail vasitəsilə və Allah Taala tərəfindən peyğəmbərliyə seçildiyi gündür. O, Həzrət Böyük İlahi peyğəmbərlərdən sonuncu elçi olaraq peyğəmbərliyə seçildi ki, cahillik və günaha qərq olmuş bir cahil cəmiyyəti İslama və İslami gözəlliklərə dəvət etsin. Və həmin gün ilk dəfə Peyğəmbərə İslamın ən böyük xəzinəsi olan Qurani-Kərim nazil oldu.